Prezident Vladimir Putin ərzaq və neft-qazdan silah kimi istifadə edir. Belə bir iddia ilə Böyük Britaniyanın Xarici İşlər Naziri Liz Truss Latviyanın paytaxtı Riqada keçirilən 3 dəniz təşəbbüsü samitində çıxış edib. Konfransa onlayn qoşulan Ukrayna Prezidenti Vladimir Zelenski isə ölkəsinin bu ittifaqı özüflüyünü vacib hesab edib. Bildirib ki, ərzaq ixracı üçün yaşıl dəhlizlər, insanların miqrasiyası məqsədilə yaradılan keçidlər təşəbbüsdə iştirak edən ölkələrin ərazisindən keçir. Ukrayna 3 dəniz təşəbbüsünün üzvü olmalıdır. Bu barədə Ukrayna Prezidenti Vladimir Zelenski Latviyanın paytaxtı Riqada baş tutan 3 dəniz təşəbbüsü samitindəki çıxışı zamanı danışıb. O bildirib ki, ölkəsinin bu ittifaqdan kənarda qalması düzgün deyil. Regionumuzun coğrafi xəritəsinə bir dəfə nəzər salmaq kifayətdir ki, Ukrayna ilə üçdəniz ölkələrinin dərin iqtisadi və sosial əlaqələrini, infrastruktur potensialını görə bilək. Silahların, yanacağın tədarükü, vacib nəqliyyat yollarının saxlanması, ərzaq ixracı üçün yaşıl dəhlizlər, insanların miqrasiyası, bunların hamısı bu təşəbbüsdə iştirak edən ölkələrin ərazisindən keçir. Düşünəndə ki, düşmən gələndə maşın və dəmir yolları, limanlar kritik əhəmiyyət daşıyır, onda bizim bu təşəbbüsün üzvü olmağımız heç də məntiqsiz səslənmir. Samitə video konferans vasitəsilə qoşulan Birləşmiş Ştatların dövlət katibi Antony Blinken bildirib ki, Ukraynadakı müharibə bir daha güclü nəqliyyat infrastrukturunun əhəmiyyətini göstərdi. Onun sözlərinə görə NATO bölgənin yolları və aerodromlarından alyansın şərq cinahını gücləndirmək məqsədi ilə personal və texnikanın hərəkəti üçün istifadə edib. 6 milyona yaxın mülki vətəndaş sözügedən nəqliyyat infrastrukturları vasitəsilə Ukraynadan çıxarılıb. Blinken Rusiyadan enerji asılılığı məsələsinə toxunub. Bu sahədə müstəqillik dövlətləri Kremlin məcburiyyətinə qarşı daha az həssas edəcək. Rusiya hökumətini Ukraynaya hücumunu maliyyələşdirmək üçün istifadə etdiyi böyük resurslardan məhrum etmək prioritetimiz olmalıdır. Böyük Britaniyanın Xarici İşlər Naziri Liz Truss isə iddia edib ki, Rusiya Prezidenti Vladimir Putin ərzaq və neft-qazdan silah kimi istifadə edir. Nazirin sözlərinə görə, azad dünya Kremlin təcavüzünə göz yummayacaq və demokratiyanı müdafiə etməkdən yorulmayacaq. Putin hazırda azad dünya ilə qumar oynayır və düşünür ki, biz onun təcavüzü qarşısında yorulacağıq. Lakin bir şeyi bilməlidir. Azadlığı və demokratiyanı müdafiə etməkdən heç vaxt yorulmayacağıq və Ukraynanın qalib gəlməsi üçün əlimizdən gələni edəcəyik. Əvvəlcə ticarətimizi dərinləşdirmək, elm sahəsində təcrübəmizi bölüşmək və etibarlı sərmayəni təmin etməklə iqtisadi təhlükəsizliyimizi gücləndirməliyik və bu asıllığa son qoymalıyıq. İki gün davam edəcək konfransda Ukrayna məsələsindən əlavə Adriatik, Baltik və Qara dənizlərin hövzələrində yerləşən dövlətlərin geosiyasi və biznes əməkdaşlığına da diqqət yetiriləcək. Qeyd edək ki, üç dəniz təşəbbüsünü 2016-cı ildə Xorvatiya və Polşa hökumətləri təsis edib. Hazırda Avropa İttifaqına 12 üzv dövləti birləşdirir və ölkələr arasında enerji, nəqliyyat və rəqəmsal sahədə əlaqələri gücləndirmək məqsədi daşıyır.